Şurada bir nesi açacakma. Örgənib biləmiz mi deyəndən ki, demək, köpçülükdə bulunduğum savun. Çünki bir de azgına bu adamla yerə uruş üstünün gülüş üçün açacakım yok. Gəpim doğru üçün, əslə azgına korkuş var. Nöldə örgənib biləmiz mi deyən savun, demək korkuş. Bu nəsə en yaxşı nərsə. Şu korkuş mən zor, en əcayib nəsə də bu olayman. Çünki bir nəsədən azgına adam korksa, şu nəsəni mükəmməl örgənədir. Adda ispatı, adam azgına korksa, məsuliyyət bilən maşın həydəşini örgənədir. Azgına korkutursa, kanun qaydanı buzmaydı. En tertipli, en çıraylı maşın həydə edən adam aylan şey mümkün. Arxitektur adam şimdi. Korktu mu demek bu adamdan bir nəsə kütsəb oladı. Çünki bu şu nəsəni özləşdirib biləməm mi? Dəb durdu demek bu kəsbini ötə dərəcədə seriozni, kulturni kəsbəkərlikini sezib durdu. Savala cavab nöldən ürgənsə boladı. Məsələn, mən şimdi nəsə açıb mümkün. 60 yaşdan ki arxitektur boğan adamlarım var. Tədikdən boğan hazırki gündəm 50 yaşdan ki şu Aftaka 3D bankası gəlib ürgənib getib durğan adamlar hazıram var. Üzərimizə ürgə tuturmuş. İndi bu yigitimiz Əlibek əkən isimləri hazır çərçivə təkərliklərini bilmirəm. Lakin ürgənsə boladı yaşından qatı nəzər. Məsələn 5-ci sinif ballarına ürgəndi. Yine 50 yaşdan ötkənlərinə ürgən tutdu. Lakin bir cayıbı indi 5-ci sinif ürgəndi desəm, misal üçün ayrım arxitektorlar ya başqalar başqaça göz bilən qarışı mümkün, bu mağın gəb, yadan doğru gəb də açı mümkün. İndi bir cayıbı uslubmanı, çızışını ürgənədi. Lakin profesyonel arxitektorlar bilən, indi o 5-ci sınıf bala sporlaşıb bilməydi, onu həmmə bilədi. Mən o 5-ci sınıf profesyonel arxitektorlar bilən sporlaşadı deyən dərəcədə məhz. Özünü, miyəsinə gəyən, fikrinə gəyən, ideyəni, layıqanı kompüterə düşürüb, çızıb bərib bilədi. Adam korkmasıdır ki, gərək ürgənişdən. Ürgənib biləməm mi deyən korkuş yaxşı, lakin mən şunu ürgənəmən deyən fikrini əldənə qatdı koysa, mən anıqatib biləməm ürgənsə bu oladı. Nöldən ürgənsə bu oladı, həm mənəsəm.